Ermənistanın baş naziri və bu ölkənin Xarici İşlər Nazirliyinin 2 sentyabr 2021-ci il tarixində Azərbaycanın Qarabağ bölgəsində separatçılığın təşviq olunmasına xidmət edən bəyanatlarını qətiyyətlə pisləyirik. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyinin açıqlamasında deyilir. Açıqlamada bildirilir, Azərbaycanın tarixi və beynəlxalq hüquqi çərçivədə mövcud olan ərazilərinə qarşı əsassız iddialarından, tarixin saxtalaşdırılmasından əl çəkməyən, beynəlxalq hüquq prinsiplərini kobudcasına pozan, yürütdüyü təcavüz siyasət səbəbindən düşdüyü acınacaqlı vəziyyətdən nəticə çıxarmayan bir ölkənin heç bir çərçivəyə sığmayan bu davranışı yalnız xəstə təxəyyülün nəticəsidir. Ermənistan rəsmiləri istədikləri qədər tarixi faktları və hüququ yanlış təqdim etməyə çalışa bilərlər, lakin bu həqiqətləri dəyişməyəcək. Qarabağ Azərbaycanın tarixi ərazisidir. Beynəlxalq tanınmış ərazilərin ayrılmaz tərkib hissəsidir. Ermənistan hələ 1980-ci illərin sonlarından başlayaraq Azərbaycanın Dağlıq Qarabağ Muxtar vilayətinə açıq iddialar irəli sürmüş və təcavüzkar separatçılığı dəstəkləmişdi. Məlumdur ki, Azərbaycanın icazəsi olmadan Dağlıq Qarabağın birtərəfli qaydada ayrılması Sovet qanunlarına zidd idi və bu hələ o zaman Ali Konstitusiya səviyyəsində təsdiqlənmişdi. Öz müqəddəratını müəyyən etmək hüququna istinad edən Ermənistan rəsmiləri 1991-ci ilin 10 dekabrında Qarabağda separatçıların keçirdiyi müstəqillik referendumunun Muxtar vilayətin hüquqi baxımından tərkib hissəsini təşkil etdiyi Azərbaycanın razılığı olmadan və bu bölgənin Azərbaycanlı əhalisinin iştirakı olmadan keçirdiyini söyləmirlər. Azərbaycanın Qarabağ bölgəsinin Ermənistan silahlı qüvvələri tərəfindən 30 ilə yaxın hərbi işğal altında saxlanıldığı, 1 milyona dək Azərbaycanlının fundamental hüquqlarının pozulduğu faktının üzərindən də erməni rəsmiləri suskunluqla keçirlər. Bu və digər faktları Ermənistanın əsassız və destruktiv mövqeyini, beynəlxalq təşkilatların qərarlarını uzun illər ərzində dəfələrlə rəsmi bəyanatlarımızda səsləndirdik. 10 illiklər ərzində münaqişəni danışıqlar yolu ilə həll etmək üçün strateji səbir nümayiş etdirdi. Təcavüz siyasətindən əl çəkməyən Ermənistanın növbəti hərbi təxribatına cavab olaraq başlanılan 44 günlük vətən müharibəsi nəticəsində beynəlxalq ədaləti və Azərbaycanın ərazi bütövlüyünü bərpa etdi. Bundan sonra Azərbaycan ərazilərinə qarşı hər hansı iddialarla çıxış etmək və ərazilərimizdə aqressiv separatçı meyilləri qızışdırmaq cəhdləri tərəfimizdən qətiyyətlə alınacaq və lazımi şəkildə cavablandırılacaq. Bölgədə yaranmış yeni reallıqlar fonunda Ermənistanın sərgilədiyi destruktiv davranışın nəinki heç bir perspektivi yoxdur. Əksinə, bu mövqe Ermənistanı səfalətə sürüklüyür.